şey, əziz, dəyəri nəqizmətik izləyicilərimiz, dəyərli müştərilərimiz, Allah hər birimizi var eləsin, hal-hazırda canlı yayımız gözəl, bol çeşitli Sumqayıt filialımızdır. Başlayalım. Buyur. Bugün də bir saatimi sizə həsr edəcəm, surprizlər var ha, gəl görəsiniz. Bax. Niyə adına tipli rəng? Qara gök, qara gök. Bezmiş düzdə, hə? Baba. Qəşən fərqli rəng. Bu neyin beqərəm, Ramilə? Gəl bu bir dəngə, onu çəkəm. Baba, baba, baba. Paltara bax, adamla danışır da. Bir də məclis yaraşıqdır, həqiqətən. Girirsən içəri. Toyda seçilmək istəyirsinizsə. Rəqqisinəyə ver. Bu arada xoş gəlir sənə. Qiymət deyim. Yemək istəyirsiniz? Yox, istəmirik. Neçə min işinə Azərbaycanda biz baxırıq. Nöç istəmirsən? Sən acıqla deyəcək. 42-dən. Salam, neçəyədir? 52-yə kimi. Endirimlə 190 manata. Bax. Paltar da öyle əcib aləmdir. Dəmuna bax. Superim dəmulatiyyatı. New collection. Bu şey qeyradı rəylər qurmuşum da həqiqətən. Rəsmiyyə üçün bu damcılı xodun aldı, sümüqmə düşür, sonra keçirir tülpan modeli. Bax, bu da rəng çox bağlandı rəng. Hə, Ramilə, de gəl sən bunu da. Qəşəng. Super. Ambri. Tülpan model 42-dən 52-yə kimi 215 manat. Kuliyeva Leman yazıb, bu xanımı çox bəyənirəm, müştərilərlə gözəl davranır. A, canım, əbiq. Allah var eləsin, əzizlərim, çox sağ olun. Neyini bu yılda, həh, sonra bax bunu, o ölçülər gəldi ya, o tərəfə qoymuşsam. Həhə. Gördülər, yaxşı. Keçək. 44-dən 50-yə kimi, wow da, həqiqətən buna bağlı. Super, bir dən çıxmayın, bir dən əzizlərim, surprizlər olacaq ki, gəl görəsiniz. İllərim dostu Fira xanım sizi salamlayır. Şükür ki Allah sizi var eləsin. Toy paltarlarsız qalmadı. Allah həmişə millətimizə belə qırğın haqqı hesablar qismət eləsin ki, giyindirmək də mənliyidir də buna bax. Gəlini bir də bəhkədən xalası var ki, modlu, modelli, məclisi. Məclisi özü ələ götürür. Deyib hoşum, hər şey mənliydi də. Rəsmi Allah səhər qismət eləsin, bax. Boşu 400 nəfəri zalda. Görsək ki, hə. Bütün paltarları bizdə. Qız adamı, bax budur. Qız adamı özü xalladı, bəhkədən xalla. Xonçası bizdə. 215 manat. İndisə bir sənə göstərməyisin. Gəl də o mən. Gəl, özüm getirəm. Yaxşı. Yaxşı, gedin düyüm övüyə. Belə işlər bilirsiniz də ancaq istədir həqiqətən. Buna bax, samballı, əl işi, ruçuna əzilə, sərgi malıdır. Baba, baba, bu bilə sən teyxə haqqı hesabdır da. Yəni, qüdrətimiz, qüvvətimiz varsa, baba, bu haqqı hesabı daşıya bilərsinizsə. Var bir dənə qəşəng rıbqa model, plaçavu, sənə rəsmiyyə. Bir dənə də bunun üstündən taxırsan. Gözəl atqıdır, çox gözəl. Olub niyabıçlı bir dənə haqqı hesab. Bütün qaşlıya. 7 kilo çəkisi var. Nəzər üzə çatdırım. Əziz müştərimizin sifarişidir. Hə, keçirib belə. Ba, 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 plaçaya baxı. Qeymirəm qara qura. Moruş, ver mənə bir dənə qəşəng quduya açıq verən rəng. Bax, bu da qəşəng bir şeydir. Primoy. Hə, Ramilə? Bunu çox bəyənirəm də, çox samballı. Əyində də çox sonra gözəl qalır. Sonra keçirib bu zümrüdü yaşlı olub. Bu rozqışlı haqqı isə 42-dən 52-yə kimi qiyməti 250 manın. Bax, keçirib. Bu da bizə nədir? Kapuçu. Bunda bir dənə qəşəng. Qaşlı bir dənə rimişoku var ki, bir dənə bəzək verir, gəl görəsək. 42-dən 50-yə kimi. Ürəyib sizi keçir piyano silsiləsinə. Hə, keçir. Bunu da göstər. Ha, baş üstə, göstərim bu da. Onun arxasında da var. Bu da qaranamışınlı seri. Bu da əcib aləmdir ya.
200 manat. Bəli. 160 manat. Çox var olar, biz belə evdə. Biz belə evdə. Var xuraman, gündəlik geyimlərimiz var. Xuraman xanım, bir də gündəlik plaçalar var ki, gəl görəsiz canlı da var, əzizlərimiz. Xoş gəlmişsiniz bu arada. Bax, bu qarası da var, bizdə. Bəli. Qarası bəs eləmədi. Su yeşili. Keçir, yeşil işinə Ramilə baxır da, yeşil, yeşil. 42-dən 50-yə kimi. Sumqayıt filialıdır Həbibə, 19.82. Canlı yayım, Nərgiz Butikın gözəl 5-ci filialı Sumqayıt filialıdır. Hə, gəl bir də piyanola göstərim. Buyur. Nə, güman arvadıva çatdı, hə, Ramilə? İndi arvadıva geyindirib. Canım Ronşum, gündəlik geyimləri göstərin, göstəririk. Gündəlik geyimlə baxıram, narahat olma. İndi də arvadıva geyindirib çıxardırsan çölə. Hə? Babına bu, necədir? Sayılmayan olanda elə olur. Necə olur? Elə olur, sən deyən kimi. Mən deyən kimi. Biz qeyrət, biz namus. Hə? Boş şeydi. Boş şeydi. Əqibdir, əqibdir, vallı əqibdir. Buna bax. Piyana. Piyana heç nə daha. Piyana başın bağlamış o. Hal-hazırda canlıdayıq, o birisi filiallar direktə baxır, narahat olmayın. Bu da ki, Dalida silsiləsindən, bax, bilirsiniz də bu malları. 47 kişi həmişə ardan gəlir, Ramilə, cigərdən. Hə? Gələ. Olmayan heç bir yerinə. Hə, olmayan da cigərdən gəlmir. Sən bilərsən, bax, kimlar bilər. 47 kişi həmişə cigərdən gəlir. Hə, keçdik biz əniyə. O, keçdik. Xanım, 050-495-00-09 bu nömrəyə atın, WhatsApp nömrəsidir. Sizi cavablandırıq. Keçirik hicablı, abırlı, həyalı, smətli qiyinə. Yəni, əqidəsi brenddir ya. Geyindiyi şəpşüb yox, geyindiyi mayka yox ha. Vicdan brenddir. Hə, Ramilə? Bəli, bəli. Deyini məlumə nə dedi? Düzdür. Düzdür, Amil. Hə, babu, insanı əqidəsi... İradə xanımı salamlayırıq. İnsanın əqidəsi, insanın yaşayışı brend olsun. Tapçıqası, maykası, şalvarı brend olmasa da olar. Əskərova Nigar 050-495-00-09. Təkrarladım. Mənim nömrəmi bəhsən, çomaka. Öz nömrəmi. Piyana. Yəni, istəsin çəkərik də, sənə problem yoxdur. Məhşur eləyərik. Bax, buna bax. Ehtiyacı olanlar çəksin, bizim ehtiyacımız yoxdur. Bizə əlbəttə ehtiyacımız yoxdur. Pastada, yəni, baxma da, işə ehtiyacı olanları... Tanıda bilərik. Tanıda bilərik. Biz hələ evdə. Bax, bunu da o qədər bəyənirəm, həqiqətən. Bunu sonra getirəm muncuğun asüzündən. Muncuğun asüzündən. Rəsmiyə zəhmət olmasa, kasada mirvari var, onu gətir də. Belə mini, mən şey, bu bir də axtan, dizə qədər, bu həqiqətən də əcəbə. Ramilə xanım, salam necəsiniz? Çox sağ olun, Kama xanım, yaxşı olasınız. Ramilə xanım tam adamları yığıb bodruma hazırlaşır. Nə qoymuşsan tam adamı var? Kəkotu qoyaq, kloqla mömə alan kəkotu. Babı da. Əyibdir, valla. İnsan yaşlaşır. Buyur, ağrımdır. Onun başına taq bir də cəstə. Hə, bu da ki, bizdən süzə bir ömürlük xatirə. S-dən başlayan ölçülərimiz inşaatçılar və Əhmədli filialımızda. Bax, bu necə modelin aksesuarıdır. Baxın, baxın, babu, baxın. Çox qəşəng bir şeydir. Babu, Serca Okeana, ağ brilliant, bu da qara brilliant. Bu da bir süz hansı Titanic'ın kinosunda Rose bir də bu qaşı badına verdiyi gedəni. Babu, getdi də, sonra neçə ildən sonra. Geçdik, karal rəngi. Hə, keçirik bir dənə də bundan şirinlik qataq da süzə. 55 manka. Endirimli. Buna bax, 55 manka. Sonra. Müəllimələr, Rufusmoya hazırlaşanlar, səliqəli qiyinə xanımlar. Bir dənə də bununla qoydu üstünə.
Hə, necədir amilə? Qəşəng. Çox bigər amma. Əsl yayın malıdır. 60 manata bu. Hamburg. 55 manatadır bu. Ola bilər də kimsə kimono giymir. Ay, Selya. Ali Sel yazıb. Necəsiz, yorulmayasız. Çox sağ olun. Necə olmalıyıq? 100 manatlıqlar istəyir. Hər gün bir dəfə bir şeylə eşitməsin. Göstəririk 100 manatlıqları. Hər gün bir dəfə bir şeylə eşitməsin. Nə bilim, valla. Gel, göstərəcəm yüzlüklə, göstərəcəm. Xanım, direktdə baxılır, səbirli olun. Yazan bak, çoxdur, baxılır bilir. Bu ceyranə gözləyənlər. 225 manata. Safir göğü. 42-dən 50-yə kimi. Bir dənə də türk safiri ya. Bak bunu. 42-dən 50-yə. 42-dən 50-yə kimi. 42-dən 50-yə kimi. Ölçülər, var hamilə, gəldi ölçülər. Sonra, baba, buna bax. Narıncı dəst, indirimlə 100 manat. Aleksandrit qaş, var da bir dənə mömədən brilliant qalıb ki, o vaxtına oyuna bir dənə bunu vurursan. Hə, necə o burası? Çox qəşəng modeldir və əynində çox gözəl qalır. Super bir şeydir. Xuraman 73, maşallah, hamısı bir-birindən gözəl. Təşəkkür edirik. Hə, valla Xuraman xanım, bilsən nə gözəlliklər var. Bu da bax, yaxan mıysi, bu kavo belə. Tam ağ don deməzdim, 5 tonlarında bax, süd rəngi bax. Var. Bu da, buna nə deyir, nə deyirdim buna? Çay bülbülü. Gül qurusu. Gül qurusu, hə. Gül qurusu, çox bağaqda bir dənə plaçadır. Valla pisçmaz. Metin abinin sözlərini öyrənmiş. Nə? Metin abinin sözlərini öyrənmiş. Rənglərini. Öyrəndə, baba. Novxandan Nuruşa salamlar. Necəsiz? Əleyküm salam. Yaxşıyıq, çox sağ olun. Eta su çayla nevi. Hayat və hayal. Mənə bilmə, çox var olsun Novxanlılar. Bakı, 32 kəndi. Hamısı mənliydi də. Sonra bax bunu, aha, bax, bu biz əlləliyik. Gümüşü. Papi, sən nədir? Çox qəyər ama bunu. Ayında da çox qəşəng qalır. Super dəvi çeynidir. New-nu new-su. New. Bu, babu, sinik səsində ədəbli dərəcədə bağlıdır. Babu, şleyfi qəşəng. Gündəlik geyimləri vaxt qalsa göstərəcək. Bu xanım Bakılıdır deyəsən, canım Bakılılar, bəli. Azərbaycanlıdır bu xanım. Baba. Göstərən və çəkən Bakılıdır. Bu arada bir dənə reklam elədin özü. Çabba buna bax o. Valla fərqi yoxdur haralıyıq. Biri Bakıda doğular, biri Qubada doğular, biri Gəncədə, biri gözəl Şuşada, gözəl Ağdam, gözəl Qarabağda. Mən Qarabağlara məhəbbətim başqadır ya. Qısaca burdan salamlayıram. Böyükümüz, anamız Nəcibə ananı. Həqiqətən. Salamlayırıq Nəcibə xanımı. Nəcibə ana, dögünən ürəkdə. Oxuyuram Nəsibli Əkbər, oxuyuram. Hə, fərqi yoxdur ya. Hər insan hər haralı ola bilər. Fərqi yoxdur. Əsas insan olsun. Əsas keyfiyyətli adam olsun. Razısan, Amilə? Rabi, düz deyiləm, yox. Bəli, bəli. Bax, bu Ros qışını. Ayaqqabı brend götürə bilərsən, köynək brend götürə bilərsən, şalvar brend götürə bilərsən. Ağlın olmayandan sonra. Əvüdün brend olmayandan sonra, əxlaqın brend olmayandan sonra. Nə deyək, adam var, geyin, keçin, hər şey var, adamlıq yoxdur. Könül 95-11 yazıb, düzdür, əsas insan olmaq. Valla, əzizlərim, həqiqətən də kiminsə haqqın yeməyəsə, kimsə bir dəfə barmaqla göstərməsə, bu nə? Namərd adamdır, mərdimə zar adamdır, hələ göstərməsinlər, yoxsa boş şey olar. Keçirik 100 manata, yəni ki... İminə sizi görməyə gələcəm mağazaya. Canı, gəl. Buyurun, gəlin. Gəl, bir dəyə, bilin çıxdı, götür, gəl mənim üçün. Hal-hazırda indirimli ziyafətlərimizi 100 göstərik. 100 manata, bax, buna bax, 250 manata, bax, biz belə humanist addımlar atırıq, bax, biz belə... Mətanətdə addımlar axıb. Hayat yazıb, qızım gəlir, ay Nuruş, nikah üçün axpaltallar göstərim, baxın. Qızın gəlir, gəlsün də, haradadır, Sibrizdə bir... Xanım, qiyməti WhatsApp və direkt vasitəsilə yazırıq. Deyirəm də, 100 manata, buna bax. Super bir dənə, plaçadır, qəşəng. Sumqayıt filialımızda kiçik ölçülər yoxdur, yalnız inşaatçılar və Əhmədli filialımızda mövcuddur. Keçirik, gözəl miks qalı ya. Gəlin, Könül xanım. Mən gələcəm saat 4-də. Ha, gəlin. Gələn kimi dinə Nuruş kimdir?
problem. Keçdi miksqalı. Bu paşlış topalı hərəkətdə 42-dən 50-yə kimi. Aa, bizə niyə göstərmək istəyirəm? Bir dənə bura gəl. Onlar da göstərir. Balansı göstərir. Rənglərini. 42-dən başlayır ölçülərim. Aa, bədənlər yox. Sizlər üçün xüsusi bu bir dənə saxaza getirmişdik. Bizim əzizlərimiz üçün. Güzgü burada var, narahat olmayın, sizi çəkmir. Bax, bu platya, bax, onu yaxşı, yəni, yadınızda qalsın. 36-dan 42-yə kimi Sumqayıt filialında mövcuddur. Vaxtımız qalsa gündəliklər göstərəcəyik mələk. Hanım üçün gətirmişdim, yəni Türkdən xahiş eləmişdik, 36-42 olmur da Sumqayıt filialında. Amma Sumqayıt filialında bax, bu ölçü 36-dan 42-yə kimi var. Tək qiymət 100 manat. 100 manat. Yəni 100 manat, mala bax. 205 manatlıq plaç olub. Nə qədə izləyicimiz var, Ramilə? Tamam, buradan gəlir. Yuxarıda. Burada yox. Sonra bax, keçdik gögünə. Super. Həsən 70-32 yazıb. Sabah gələcəyik inşallah. Sizi çox sevirik. Mallarınız gətəndir. Təşəkkür edirəm. Can, var ola sus. Bax, bu da A kəsim. Totuş motuşdu da, neynəsi arıqlaya bilmir, bax. İndirimdə olanları deyirik biz. Resulo. Resul. Bax, piri bu vat ediyorsunuz, mənə də bütöv təbim qaçır, Narıncı ətəli dəsti göstər, xanım. Yaxşı, keçəcə ona, buna da bax. Bu da bizə nədir? Belə cəlavoy qadın obrazıdır. Bir dənə də belə haqqı hesablar var ki, böyük. Əynə oturan süzün, bayılın o yeriniz. Mənə bir dəyə balam, sən əynimə oturan paltar, hə, Ramilə? Çox xayiş, nigah donlarınızı göstər. Baxır nigah, göstərəcəyik. Baxır nigah haradadır, evropeyski nigaha, Leon Shortik, bir dənə də mayçıqa. Hə, bizimkilər isə da. Yox, o da Mendelsondur. Bəli, bəli, var. Bütün filiallarımızda indirimlər mövcuddur. Ha, indirim işinə biz baxırıq, Bax, qəşə mint rəngi, deyərəm. Mala baxın. Türkün fabrik malı, özünüzə həmişə beğənin. Demək, yox, mən yaraşmaz, nədir, nədir. Tam ağ donlarımız yoxdur, qarışıq. Sonra, bir tonda ağ donumuz yoxdur hal-hazır. Bir sənə xoşuma gəlir, biz video açırıq. Aa, onun qarası deyil. Sonra şəkilin çəkib gəlirlərim, buna bax. Gögi, spandeksimasiya, vər də onun qarası. Cəmat mal tapır, sən mallarımızı gizlədirsən, buna bax. Müdiriyyət fabrik 5 filialına maldır. Birləşdirəyim. Dö. Zulya yazıb. Nuruş, süzün ləhçəvizə vurulmuşam da. Mən biləyəm də mənə ləhçəmə, mənim özümə, əxlaqıma. Allah süzü var eləsin. Almasaydı elə sizi belə danışmağınız bizə ləzzət eləyir. Allah ömür versin. Can, çox sağ olun. Var olasın. Bax, keçir gündür buna platya, bax. O qədər qəşək. Onu açıranı çox bəyərəm, ha. Pambuqdur. Çox Pambuq. Belə interesini rozana, primoy model, ədəbli bir dənə platyadır. Ki, bunu da süzə 100 manata. Biri bacı, pajalsın. 100 manat. Salam, günlük sadə donlarınızı göstərin, göstərəcək. İndi gəl, keçir bir sənəyə. İstəmirəm, balansa qara-qura doldu evdə. Bax, yenicəm takoş dönbüçü yarki renk. 100. Nə olar, narıncı paltarı göstərim. Üzüm ayağımızın altına salxımı ilə. Nə qədə izləyicimiz var? 70. 70. Allah hər birimizə göz nuru versin. Canım Ömər yazıb. Ömərov yazıb. 70 yazıb. Ömərov, Samirə 90. Nə yazıb? Canım. Cigərim. Babına bax. Xanım bir yazıb, Allah malınıza bərəkət versin. Çox sağ olun. Amin, çox sağ olun. Çox şükür olsun bugünkü günümüzə. Valla narazı döyürüm. Buyurun, narıncı dediyiniz dəstdir. Millətin bəhrələnir, giyinir, keçinir. Biz də qazanırıq şükür Allaha. Hikkiyə gedmirik, tırxıya gedmirik. Budur. Yenə başlayacağım, yenə. Şəhətizdiniz. Bir dənə soxdırıq eləmişəm, gəl görürsün. İlhamə 925, öpürəm şirinsiz. Şirinsiz nədir? Şirinsiz yəni. Oxuyamısın Azərbaycan dilini? Öpürəm şirinsiz. Hə, şirinlik. Can, İlyuşa, mən də sizi öpürəm. Biz böyleyik də, biz şirinlik. Bu da çox qəşəngdir, bəli, indirimləndir.
Hər ikiniz də var olun. Çox sağ olun. İllərin dostu Mətin abi kislaroddan bağlamışıq heç oxsunun. Qurbanınız qoyun olsun. Nə qurbandır? Qurban Blinçli. Sizə yazıblar. Ba, Mətin abi, Nuruşun əynindəki kostyum Marimar Hermes Döyra. Hə? Zulya. Bulgari Döyra. Zulya yazıb. Nuruş canım, ciğərim, ürəyim. O, bütün dəyərli babi şeyləri gözər. Var olasın Zulya xanım. Bax, bu da bizim Türk, öz əzizimiz, öz dostumuz Marimarın Türk istehsalı. Hə, necədir kostyumum? Yumuşam da ya, yuyub giyinirəm, yəni heç də xərəb olmur. 160 manat. Nazirin xanım yazıb, heç bir butik sizinlə rəqabətə girə bilməz. Bəli. Rəqabət nə deməkdir? Can, kim idi o yazan? Nazirin xanım. Nazirin xanım, öpürəm siz, Allah var ne, rəqabət. Nəcibə Rüstəmova, illərin dostu. Can, illərin dostu, bir dəyə mallar gəlib. İllərin dostu, mala bax. 42-dən 50-yə kimi Mətin abi. Hermes Döyra. Bizim sattığımız brenddə, sattığımız əqidəmiz. Hə, Ramilə? Bəli, bəli. Bəli. Valla əyibdir. Qaroşqalı ağ güllünü göstərin də. Qaroşqa ağ güllü. Şuda etə. Qaroşqa ağ güllü. Təkərə sağlara mən. Allah bazarınızı versin canlarım. İlha, Abdiyeva yazıb. Çox sağ olun. Şükür bugünkü günümüzə. Şükür bugünkü günümüzə. Barmağını pis adam kimi göstərmirlər bizi. Hə, rəsmiyə. Maçı. Eynimdəki bu arada Marimardan diya. Qurbandısə. Bəlkə sə Hermesdən zatdan nəsə geyinəsə. Louis Vuittondan. Bu qızın. Əqidəsi brenddir. Əqidəsi Hermes. Əqidəsi Hermesdir. Brend. Faa keçirib. Kama xanım. Niyə yaraşmır ki? Nə olur? Nə yaraşmır? Görəm bizə də elə yaraşar. Nöçü yaraşmır, maşallah. Təbii xanımsız. Nöçü yaraşmır. Hə, bu necədir? Ekskluziv. Hə, 42-dən 50-yə kimi. Gəl bu yaxından çək. Kaliyesi. Bu bir də kaliyesi var ki, həqiqətən. Qornu xrustalı qaşlarına. Biz millətimizə dəyər veririk. Millətimizə olan qiyməyi. Valla, sıra ki, bir də məclisdə idim. Şükür olsun Allaha. Görənlər görür, bilənlər bilir. Oyla salan, bununla maçı, bununla qucu. Valla, hamı eynində baxır, zəkir amilə. Nərgizin malları. Bəli, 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 bəli. Sən demişkən, bütün Bakınca indiririk. Bütün, valla, mən sözləri var ki, illər keçəndən sonra. Keçirik biz həndəyə. Nəcibə Rüstəmova yazıb, brend geyinəndə də gərək orijinal olsun. Ya da heç geyinmə. Bəli, bəli, mən sizə qatılıram. 50 manata dostum var, ha, tapıçıqa zat doludur, satınlar istəyən olsa, birə-bir kopyası. Ne seçilirik? Valla, mən alıb 50 manatını giyinsəm, hamısı düzək. Deyərəm ki, 2000-liydi. Deyəcək ki, natural nədə. Havai gündən ki, oğullar var ki, İtaliyanı özündən alıb gəlir. İtaliyanı özündən alıb gələnlər göstərmir. Hə? Bu, burada feykin alanlar çıxardır, düzür, hə? Keçdi piyano silsiləsinə. Bula padarkadır, ya. Bula, neylədir, neylədir? Ulvi Zamin yazıb. Xoş gördük, çox istəkli Nuruş canım. Gəncədən salamlar. Var ol, gözəl gəncəllər gözlüyün, ha, bizi dirəmiyin bizə. Amma açacaq. Biz... Zülhü Hüseynov 60 yazım. Nərgizin malları keyfiyyətlidir. Ev geyimi almışam, superdir. Can sağ ol. Can sağ ol. Nərgizin bütün balacadan tutmuş böyüyə qədər, rəhbərliyə qədər. Hələ belə demirlər də balıq başdan eyləndir. Ramil işləsən də mamun işlədər sözü. Təbii, təbii. Rəhbərli sağlam, idarə eləyən sağlam adamdır ki, balacalar düzdür, Ramilə. Düzdür. Ayrı seçkiliyi qoymur da, yəni müdüriyyət. Ayrı seçkiliyi dəyər verir insan. Nə bilim, bu sayısın, gerək bir dəyədə bir gün açaq Nərgiz Buçıqın yaradıcılıq gecəsi həqiqətən keçir. Hə, gözəl gəncəllə, darıxmıyına. Bir də çiçəklənəcək ki, gəncədə Nərgiz. Ömərova, Samirə 90 yazıb. O şirin dilində mələməmiş quzu kəsim ömrüm. Bax, quzu söhbətində dəqiq olunlar. Allah, sıra gün.
Müdiriyet kesti melememiş kuzuna razı olur. İlhame 925 yazıp Şemkir'de filial alsın. Xahiş edirəm. Heç kimi qəlbinə dəyməyəcək. İnşallah ki. Gözəl Şemkirlilər. Evri gündəşin vətəni Şemkir. Keçirib piyanaya padarka. Bak, piyanaya baxın. Mal deyiləmək sizə. Sitsivi. Çitdən. Bəli. Yəni piyano türkü istifadə etsiz. İstehsal elədiyi çit plaza. Bir də bunda qalmışam. Salam, necəsiz? Sizin geyimləri bəyənirəm. Axşam gəlib bir geyim alacağım inşallah. Gələrsiniz. Geyimlərimizdən də çox da özümüzü bəyənirsiniz. Həqiqətən şükür olsun Allaha ki, valla mən... Ülvi Zamin yazdı. Mən Nərgizi Nuruşa görə sevdim və seçdim. Çox seçdim, var geyindim. Var olasız. Nə xoş, güzəl həmçə olsun. Var olasız. O da bir sən nədir? Ah, çiçeyimdir də konkret. Ömər Ava yazıb, mən demişdim müdürə. Nəyi? Kim deyil? Ömər Ava. Nə demişsiniz müdürə? Şikayət eləmişsiniz mənlə. Mən qoyacaq küncə birə. Mehdiyə 091 yazıb, salam olsun Nərgizin bütün gözəllərinə və hər zaman biz sizdən geyinirəm, çox da razıyam. Can sağlığı. Şükür Allah'a. Balaca bədənimiz yoxdur. Sən neyliyirik? Balaca bədənimiz yoxdur. Keçirik ax çiçeyimi. Baba, Nərgiz də var bu üçündə ya. Rəngkaranda da yeriniz var mı? Hə, inşallah orada da açacaq. Narahat olmayın. Ya сегодня никого не буду обижать. Həqiqətən mallarınıza söz yoxdur. Təşəkkür edirik. Allah var nə sözü. Keçirik biz sənə. Siyafətləri artıq göstərdik. Saxlanıt olunacaq. Biz sizə göstəririk. Hələ belə. Quzu kəsim sizə. Can, var olasın. Uca neçənci quzumuz var? Babu da bir sənədir. Var ha bizim müştərilərimiz. Kuruto, modlu giyinən xanımların tipajı. Super. Anaca, bax orada ham. Baba, bax bu stendimiz. Bax bu stend hamısı 100-lü. 100 manat. Bax buna baxın. Ver də silsiləsindən. Bu da işinə biz baxırıq. Salam xanımlar, Sumqayıtdakı filialınız harada yerləşir? Köhnə Unvermaq bazarı yanı, qızı Unvermaqlı birinci mərtəbəsi, bu da. Ömər Ava Samirə yazıb ki, müdürə dedim, mələməmiş quzu kəssin qızlara. Ha, yazıq müdür, yemir yedirtir bizə ev, Allah, müdür bir sən nədir? Görmüş insan başqa şeydir. Bizdə qırğındır bir süzünə üstündə, keçin bir-bir yemək yiyin çıxın. Filialımızın ünvanını de. Filialımızın ünvanı. Daha demir ki, o 285 manatdan. Bəli, bəli. Hal-hazırda açdığımız canlı Sumqayıt filialındandır. Köhnə Unvermaq. Köhnə Unvermaq. Qızıl Unvermaqdan içi götürüb də üzətdə söz qoyun ora. Baş o demək. Gəl. Keçirik nəyə? Dedik ünvanı. Köhnə Qızıl Unvermaqdan içi. Sülh küçəsi. Gözəl Sumqayıt filialı. Köhnə Unvermaqın birinci mərtəbəsi. Sizə dəyər mələməmiş quzu. Çox sağ olun. Maçı var olasız. Bak buna bak. Kapris silsiləsindən. Görürsün biz mal açalım. Canını açan kimi millət olur. Bak. Kapris firması. Ay bu bir sənə. Bu bir dəqiqə qabağında. Mahnı qoşarım. Türes bir çıxası. Rəsmiyə. Mahnı. O qədər yubqa koftanmışı. Bak buna bak. Bunlar ələ qiymətət ki, paşlı işlə padar ki. Bizdə hər şey münasib qiymətədir. Əhmədova. Ha. Super bir dənə modlu, stilli. Bu uzaq kokasını pırlatmış olur. Nuruş Sumqayıt filialındadır hal-hazırda. Hüseynova. Mən Sumqayıt filialı, ancaq belə ürəyim istədi bütün filiallara gezirəm. Bax, buna qiymətlərimiz 55-dən başlayır. Nə başlayır? Qiymətlərimiz. 200 manatlıq kostyumdur, 50% indirimlə 100 manatlıq. Bunun bir dənə broşu var ki, gəl görə. Oradan buradan göstərəm. Zəhmət olmasa qapını ört. Keçib piyano silsiləsinə. Baba, göydə tutdum ha. Gögüdə tutdum. Gözdə idi. Gögüdə tutdum ha, buna bax. Rənglər, ruhlar. Bazar olsun, Allah ruzunuzu versin. Çox sağ olun. Piyano bu qabaqdan bağlanır. Bu da hansı ölkələri görmədi? Kimono paltarlar göstərin. 52-54, 56. Oxuyuram, oxuyuram hər birinizin yazdıqlarını. Keçirik bax buna. Gələ. Keçirik bax buna.
Gənc xanımlar, xanımlar üçün də donlarımız var. Mama mənə çi balino məsdaqda, bura gəlirlər, o üzümdən öpmək, bu üzümdən öpmək. Bəli, bəli, Sumqayıtda da var, amma Sumqayıtda kiçik bədənimiz yoxdur, ancaq böyük bədən. Nə olur, mömələr. Mömə yiyib də ömür boyu. Kilo olan da qaçdaş həmşə. 5 filialımız var. Nərimanov, Əhmədli, İnşaatçılar, Bayıl və Sumqayıt. Yaxşı, bir dənə kostyum göstərək. Salam, necəsiz? Yaxşıyıq, çox sağ olun. Modlu, stilli, belə heç nə beğənməyən xanımların tipi, hə, Ramilə. Rəngə baxın. Hə, Nuruş. Düz deyirəm, Ramilə. Super bir dənə kostyumdur ki, sonra babu da beğənirəm. Şifon, qaroşqa bir dənə qəşək. Vaxt qalsa göstərəcək. Nə, yenə qaqduz mənə qabaqdıra. Yubqa istəyirlər. Nə istəyirlər? Yubqa, tək yubqalar. Buna bax, Dalida silsiləsindən bir dənə maldır ki, gəl görəsən, mala bax. Yu, nə ilə? Giyin. Yox, yu. Çırpalı. Örgəti mömə bular yavaş, mömə yiyib də, amma istəmir belə. Gəl sizə enli-menli olmasın, arvatçı qoyulmasın, bilmirəm. Siz video çəkirsiniz? Bəli. Nə qulluğunuz? Nə qulluğunuz? 100 manat. Cənubdan, Astaradan salamlar. Əleyküm, salam. Cənub zonası əzizimiz var ola subabını. Göstərdi yəzim. Naturalni pambı. Yəni, videomuz inşallah saxrayat olacaq. Bəli, var. 42-dən 50-yə kimi var ölçüsü. Sən bir dənə qurub. Mən razı verim. Hər kəsə cavab veririk. Gövhər 1964. Hal-hazırda Sumqayıt filialıdır. Əziz dəyərli izləyicilərimiz, minin qurban susu, millət gəl köklüşür ki, bu da podarkadır mömələrə. 42-dən 50-yə kimi Gülşahnazı əcib aləmdir ya bu. Babu, ələ düşən bir şey dögür. Sonra keçirik. Dalida. Dalida. Seysən. Yaxşı, bax. Dalida silsiləsində vücud istəyir qəbabım alçın. Neynim, sağollaşaq adam çox. Salam, Nuranə. Xala, nə dərsiz? Yaxşıyam. Süleymanı Məhəmməd. Ooo, atam necəsən, Məhəmməd? Biz həkim deyim, amma. Can, atam necəsən, Süleyman. Məhəmməd, Məhəmməd. Maması da qutab-sat getmiş deyə bizə. Allah var eləsin. Salamlayırıq mamasını da, özünü də. Məhəmməd, gəlmiş anam Nuruş xalayı yanıq. Bağırova, bəli var. Sütəyəm səninlə. Eyni rəngləri olmasa da fərqli rənglər. Buna bax, tonlara baxın kostyumda. Salam, hər vaxtınız xeyirli olsun, çox sağ olun sizin də. Ekskluziv bir şeydir ya, ekskluziv.